Gölgür rayon mərkəzi xəstəxanasına 3 fərqli ərazidən ümumilikdə 50 nəfər qida zəhərlənməsi şübhəsi ilə müraciət edib və onların hər birinə zəruri tibbi xidmətlər göstərilib. Bu barədə təbibdən məlumat verilib. Bildirilib ki, 38 nəfər ambulator müalicə üçün evə buraxılıb. Hazırda 12 nəfərin müalicəsi davam etdirilir. Vəziyyətləri orta ağırdır. Gəncə şəhər Birləşmiş xəstəxanasının nəzdində olan Abbas Səhət adına xəstəxanaya 83 nəfər, Zülfüqar Məmmədov adına xəstəxanaya isə 13 nəfər qida zəhərlənməsi şübhəsi ilə yerləşdirilib. Onların hər birinə zəruri tibbi xidmətlər göstərilib və 50 nəfər ambulator müalicə üçün evə buraxılıb. Hazırda 46 nəfərin müalicəsi davam etdirilir, vəziyyətləri orta ağırdır. Qeyd edək ki, 11 avqust Göygöldə yas mərasimində 40-dan çox insan qidadan zəhərlənib. Zəhərlənmənin vətəndaşların özləri ilə mərasim evinə gətirdiyi qidaların səbəb olduğu ehtimal edilir.